Bizans. Bizans İmperiyası, ümumiyyətlə Bizans İmperiyası necə formalaşdı? Necə, hardan gəldi bu ad? Necə meydana gəldi? Birinci təbii ki ona diqqət edəliyəcəyik biz. Böyük Roma İmperiyası var idi. Bir başı Qərb Avropada idi, bir başı da düz Asiya, Afrika'ya qədər olan ərazilər daxil olmaqla əhatə edirdi bir hissələrini. Və 395-ci ildə parçalandı. Şərti sərhəd buradan yenə də qeyd etmişik. Parçalandı. Bu hissə oldu Qərbi Roma. Bu da oldu Şərqi. Gördüyünüz kimi Qərbi və Şərqi Roma ərazilərinə parçalandı. İndi biz artıq 395-dən sonra 395-dən sonra burada olan ərazini adlandırırıq Şərqi Roma İmperiyası. İndi açar sözlərimizlə davam eləyək ki, diqqətimizdən nəsə qaçmasın. Deməli, xalqların böyük köçü başlığı yazmış. Bu nə deməkdir? O deməkdir ki, xalqların böyük köçü, German tayfaları, bir, yəni qərbdən, şərqdən basqınlar baş verən zaman Qərbi Roma dözə bilmədi. Qərbi Romanın ürəyi partladı, öldü 476-cı ildə. Amma ondan fərqli olaraq Şərqi Roma dözdü. Yəni Bizans dözdü. Dözməklə bərabər hətta yəni bir sıra düzdə ərazilərini itirdi, amma buna baxmayaraq mövcudluğunu itirmədi. Qərbi Roma isə ərazilərini də itirdi, mövcudluğunu da itirdi. Və Bizans müəyyən vaxtlarda 3 qitəyə hökmranlıq etmişdi. 3 qitədə mövcud olmuşdu. 3 qitə deyəndə hansılardır? Avropa, Asiya və Afrikada olan torpaqlarını düşünə bilərik. Düzdür, indi misal üçün biraz Sasanilər, biraz Ərəblər, itirə-itirə gedəcək, Səlcuqlar indi hamısından danışacaq. Yəni, mövcud olaraq 3 qitə deyəndə Avropa, Asiya və Afrikanı nəzərdə tutacaq. Amma Qərbi Romanın əlində misal üçün biz bunu deyə bilərik, Afrika və Avropa dövlətləri qalmışdı. Və davam edək Yunan dili. Yəni, əhalisinin əksəriyyəti Yunanlar olduğuna görə əsas dil Yunan dili idi imperiyanın ərazisində. İmperiya yerləşirdi əsas ticarət yollarının üzərində və bu da onun inkişafı demək idi. Əsas ticarət yolları da harda olacaq? Yəni, şərqdən qərbə doğru gedən Konstantinopol. Bir də bu yazıları yavaş-yavaş siləyik, ekranımız qarışıq olmasın. Hə, gəlirik Konstantinopola. Konstantinopolun əhəmiyyəti nə idi? Görün, düz harda indiki İstanbul şəhərindən söhbət gedir. Qara dənizdən və Aralıq dənizindən bir-birinə keçid həmin bax bu Konstantinopol vasitəsilə olurdu. Asiyadan Avropaya keçid də yenə bunun vasitəsilə. Görün, harada yerləşir. Necə möhtəşəm bir yerdə yerləşir. Və pula pul demirdi. Elə bil ki, bir var, nətər deyim, gedib şəhərin çıxacağında bir dənə mağaza açıb işlədəsən, ayda ildə bir dəfə rayona gedən maşın keçəsə, hə, gəlib səndən nəsə alacaq. Bir də var şəhərin mərkəzində mağaza işlədirsən. Müştəri əlimdən tərpənmək olmur. Baxın, Konstantinopol idi, şəhərin mərkəzindəki mağaza idi. Və necə adlandırırlar onu? Qızıl körpü. Daha məncə bu körpü bildizlər nə deməkdir, izah etdi onu. Aralıqdan Qaradənizə bunu da qeyd etdim. Pul, təbii ki, Bizans pulları, təbii ki, ticarət varlıdır. 3 qitədə hökm sürürsə, deməli 3 qitədə də bu pullarla istifadə edilinəcək də. Afrikada, Avropada, Asiyada pullarla istifadə edilir. Burada qeyri-adi bir şey yoxdur. Ticarət məhsulları. Bizans ümumiyyətlə bəzi ticarət məhsulları ilə də məşhur idi. Buna misal olaraq, misal üçün zərgərlik məhsullarını, silahı, şüşəni, ipəkçiliyi, sümükçülüyü nə idi? Sümük işləmə məhsullarını, həmçinin ağac işləməyə ağac məhsullarını misal göstərə bilərik. Sonra şəhərlər. Bizansda mindən çox şəhər var idi, inkişaf etmiş şəhərlər. İndi qarşıda darıxmayın, mənbədə də bir daha beyninizi xarab edib oxuyacağım o mənbələri. İnkişaf etmiş şəhərlər var idi və deyir ki, bu şəhərlərin çoxsa imperiyanın şərq əyalətlərində olan şəhərlər olacaq. Niyə? Sual yaranır ki, niyə? Baxın, burada yazılır. Niyə şərq əyalətlərində olan şəhərlər daha çox inkişaf etdi? Ona görə ki, qərbdən germanlar gələndə dağıdıb tökdükləri ərazilər var idi. Amma şərqə toxunmamışdılar, gedib çıxa bilməmişdilər. Axı, mövcudluğunu saxlayıb, müəyyən ərazilər itirsə də. Bu səbəbdən idi şərq əyalətləri, yəni germanlar dəyməyən tərəf inkişaf etmişdi müəyyən. Bu, təbii ki, biz bu dövrlərdən danışırıq, deyir ki, o təsirlər dövründən.
Sonra neyimiz var? İmperator. İmperator qeyri-məhdud hakimiyyətə malik idi. Deyirdi, burada mənəm Bağdatda da kör xəlifə. Onda hələ xəlifə 7-ci əsrdən olacaq. 7-ci əsrdə xəlifə olanda da onun hünəri çatmazdı ona kör deməyə. Çünki hücumlarından danışacaq. İndi misal olaraq çəkdiydi amma. Yəni, ürəyinə yatanı eləyirdi. Qeyri-məhdud hakimiyyəti var. Nə idi? Adam qanun verici idi, qanunlar verə bilirdi. Adam baş hakim idi, adam ordu komandan idi, adam hətta kilsənin rəhbəri idi. Ümumiyyətlə, xristiyanlığa rəhbərlik etmək iddiasında idi. Bizans imperatoruna aid xüsusiyyətlərdir bunlar. İndi davam edək, görək qarşıda bizi nə gözləyir, qarşıda bizi qızıl dövr gözləyir. Qızıl körpüdən danışdıq, indi də qızıl dövrdən danışaq. Kimin dövrüdür bu? Justinianın dövrü. Yəni, hakimiyyət dövrü Bizansın qızıl əsri hesab olunur və qızıl əsrin rəmzi də müqəddəs Sofiya məbədidir. İndiki İstanbulda, Türkçə arasında Ayasofiyada deyilir. Ümumiyyətlə, əsl adı Ayasofiyada, elə müqəddəs deməkdir. Məbədidir, yəni müqəddəs Sofiya deməkdir. İstanbulda yerləşir və hal-hazırda məscid kimi fəaliyyət göstərir. Müqəddəs Sofiya məbədi deməli nəyin? Bizansın qızıl əsrinin rəmzi hesab olunur. Və Justinianın məcəlləsi var idi, qanunlar və bu məcəllənin meydana gəlməsində nədən istifadə olunur? Roma hüququndan və Roma hüququnun əsas mənbəyi hesab olunurdu. Belə deyək də, əslində elə yəni Chlodwig'in qanunları da oxşar alt üstü bu təməl əsasında meydana gəlir. Çünki hər ikisinin mövcud olduğu yer Romanın idarə etməsi idi, olmuşdu. Xristiyanlara bərabər hüquq verir, yəni etnik mənsubiyyətindən, dilindən asılı olmayaraq bütün xristiyanlar bərabər hüquqlu idi. Onların hansı bərabər hüquqlar var idi? Məhkəmə hüququ var idi, yəni məhkəməyə müraciət edə bilərdi hüquqlarını müdafiə etmək üçün. Mülkiyyət hüququ var idi, yəni şəxsi torpaqlar üzərində mülkiyyət hüquqları var idi. Və həmçinin bu qanunda özünü də yaddan çıxartmamışdı. Bu əhalini bildi, başa düşdü də. Özünü də yaddan çıxartmayıb. Qeyri-məhdud imperator hakimiyyəti də burada təsbit olunmuşdu. Və təbii ki, dövlət və kilsə ittifaqı və s. müddəalar da var idi. Yəni, bizdə verilənlər bunlar olduğuna görə bunları öyrənəcəyik. Justinianın əsas məqsədi nə idi? Qədim Romanı bərpa etmək. Bunun üçün də işğalçı yürüşlərə başlayacaq. İlk işğalçı yürüşü də hara edəcək? Vandal krallığına. Dedik, Vandal krallığı harada idi? Şimali Afrikada. Karfagenin ərazisində. Deməli, Vandal krallığına bunun yürüşü olacaq. Çünki qədim Roma ərazilərdə görürsünüz, elə bu xəritənin üzərindən getməyimiz bəsdir ki, biz bütün burada qədim Roma ərazisini görürük. Bu rəng Bizansdır. Və burada da artıq biz bilirik ki, 5-in sonu 6-cı əsrin əvvəllərindən bir Frank dövləti var. Və Germanlar da yayılıb. Germanlar nə dedi? Qotlar İtaliya, İspaniyada idi. Franklar Qalliyada idi. Vandallar Afrikada idi və Vandal ilk hücumu hara oldu? Vanda, deməli, Bizans burada gəlib. Vandallar, German tayfalarına mübarizə aparıb Justinian. İndi şeydə yazılmayıb da, konkret cümlədə yazılmayıb German tayfalarına mübarizə aparıb. Testdə düşəndə qalmırıq, qədər Vandallar da German idi da. Yəni, bu aspektdən məsələyə yanaşır. Ostqot krallığı. Ostqot harada idi? İtaliya ərazisində idi. Vestkotlarda İspaniyada idi. Xatırlatma eləyirik. Narahatçılığı yoxdur. Deməli, Ostqot krallığının tabeliyidir. Deməli, harada qaba hücumlar? Vandal, Ostqot. Sonra, Cənub-Şərqi İspaniya. Yəni, baxın bu ərazilər. Cənub-Şərqi. Xəritəyə üzümüzü çevirib baxanda, solumuz qərb, sağımız şərqdir. Deməli, sağ şərqdə olmalıdır. Yuxarı şimaldır, aşağı cənubdur. Deməli, aşağının sağ tərəfində, yəni cənub şərq. Cənub şərqə yeni adı qoydum, aşağının sağ tərəfi. Bu formada da yadda sağ. Deməli, burada gəldilər. Sonra, bu ərazilər bildi. Yəni, məqsəd nədir? Qədim Romanı bərpa etmək istəyirdi. Və qədim Romanın vergi sistemi yazmışıq burada. Bu nə deməkdir? Bu ərazilərdən sonra narazılıqlar yaranır. Bu narazılıqların səbəblərindən biri də bu ərazilərdə də qədim Romanın
verici sisteminin tətbiq olunmasıydı. Bu, əhalinin narazılıqlarına səbəb olacaq. Və 6-cı əsrin ortalarında Türk və Slavyanların da baskınları, baskıları daha desək, olacaq. Və bu zaman 6-cı əsrin ortalarında Slavyanların məhsullaşmasına imperiya arasında icazə veriləcək. Bu da bunun nəticəsində olacaq. Quldarlıqdan feodalizmə keçid prosesinə dəstək olacaq, sürətləndirəcək, inkişaf etdirəcək. İndi burada qeyd olunmur, əvvəl kitablarda deyir ki, 11-ci əsrdə də misal üçün Bizansda quldarlıq vardı. Sual yanar ki, 6-cı əsrdə Slavyanlar məhsullaşdı da nə oldu? Yenə də quldarlıq, bu nətər? Yəni, prosesi sürətləndirməklə elə Slavyanlar gəlib Bizans ərazisində məhsullaşan kimi orada bir dənə düymə yox idi ki, onu bassın, desin, əfsof. Quldarlıq bitdi, bundan sonra feodalizmdir. Belə şey yox idi. Yəni, prosesi sürətləndirir. Prosesin mərhələləri olur. Yəni, hər şey elə birdən düymə ilə olmur ki, WhatsApp-da mesaj yazmır. Adamlar zamanı dəyişdir, dövrü, inkişaf mərhələsini dəyişdirirlər. Yəni, ondan ötürü də müəyyən zaman lazımdır. Davam eləyək. Xarici müdaxilə, Bizans ərazisində hansı xarici müdaxilələr oldu? Baxırıq, qotlar yazmış. Qələm. Qotlar. Qotlar hücum eləyəndə Bizans imperatoru çətinliklə də olsa qotları sovuşdurdu və onlar getdilər qərbə doğru. Deməli, qotları ötürdü qərbə doğru, bunu bildik. Sasanilərlə mübarizə oldu. 532-ci ildə hətta onların arasında sülh imzalanır. Deməli, 532-ci il kimlərlə? Bizanslar Sasanilər arasında sülh olub. Ərəblər. Ərəblər Asiya və Afrikada torpaqlarını ələ keçirəcək Bizansın. Hansı torpaqlar ola bilər? Ərəblər hardan gəldi? Ərəbistan yarımadasından. Mesopotamiya üzərindən gələcəklər bir hissəsi də. Və yəni Afrika, indi bu Aralıq dənizidir, buna şəxsi. Yəni Afrikada, sonra Asiyada olan torpaqları Ərəblər hətta Azərbaycan doktoracaq. Yəni bu hissələr Ərəblər tərəfindən ələ keçiriləcək. Sonra Abbasilərin dağılması, Bulqar dövlətinin zəifləməsindən istifadə edib müəyyən bir dirçəlmə baş versə də həmin o dirçəlməyə də birinci bunlar deyə aid, yəni Kipirdi. Kipiri sizə göstərim. Kipiri o birisi bir də ərazilər sayaq xəritədə göstərəcəm. Kipirdi, Kritdi, Suriyadı, yuxarı Mesopotamiya əraziləridir ki, ələ keçirdi. Nəyə görə bir tənə ilə dedim bu biraz özünə gəlmək, çünki Səlcuqlar sevinclərin gözlərindən gətirəcəklər onların 1071-ci il Malazgirt döyüşü. Gəlin, indi bunları göstərək. Deməli, Kipirdi, Kritdi, Suriyadı, yuxarı Mesopotamiyadı. Onlara bir diqqət eləyək. Deməli, Krit adasının tanımayan yoxdur. Krit adasını tanımayan varsa Yunanistan mövzusunu öyrənməyib. Yunanistan tanımır, onu da öyrənməyib. Gəlib əcəb bu mövzuya qulaq açırsa düz eləmirsiniz. Birinci ona baxmaq lazımdır. Krit Yunanistan, yəni Avropada ilk dövlətçi meydana gəldi ərazi. Kipir adası bu hissədədir. Suriya, ümumiyyətlə Aralıq dənizinin şərq sahilləri. Baxın, Suriyada, Fələstin, Suriya buradadır. Fələstin, Finikiya, bu ərazilər. Və yuxarı Mesopotamiyada, yəni bu hissələr, daha doğrusu bu hissələr üstəm. Bu hissələri ələ keçirir. Amma deyirik ki, Bizans artıq əvvəlki Bizans heç vaxt ola bilməyəcək. Çünki 1071-ci ildə Malazgirt döyüşü, Səlcuqlar qalib gəlirlər, Alparslanın dövrü, Səlcuq mövzusunda daha da ətraflı danışacaq və Asiyadakı torpaqlar itirilir. Baxın, Səlcuqlar gəlirlər var. Ki Asiyada olan torpaqları da itirilmiş olur. Davam eləyək, görək qarşıda slaydımızda nə var? Mənbə var, hamının sevdiyi mənbə. Bilirəm, o qədər sevirsiniz ki, videonun axırında mən bunu məcbur oxuyub səsləndirirəm. Əslində, bunu PDF-də də vermişəm sizə, oxumaq lazımdır. İstifadə etdiyiniz dərsliklərdə də bunlar hamısı var. Yəni, bunu mən özümdən kəşf eləməmişəm. O qədər məcbur olam ki, bir-bir cümlə və cümlə bunu təzədən burada oxuyuram. Siz indi inşallah ki, məcbur olub buna dinləyərsiniz bunu. Deməli, ölkənin əlverişli Bizans haqqındadır, şəhərlər ölkəsi. Nə dedi? Dedi ki, Bizansda mindən çox şəhər var idi. Ölkənin əlverişli coğrafi mövqeydə yerləşməsi ticarətin inkişafını şərtləndirdi. Şərqdən qərbə, hamısını bir-bir danışmışıq əslində mövzunun içində. Afrikadan Avropaya gedən ticarət yolları Bizans ərazisindən keçdi. Ölkənin paytaxtı Konstantinopol bu ticarət yollarının, eləcə də Aralıq dənizinin
Qaradənizə keçən yolların kəsişməsində yerləşir. Nə dedi? Qaradan aralığa, aralıqdan qarıya. Çindən Avropaya gedən böyük ticarət İpək yolunu Bizans ərazisinə keçirdi. Hamısını xəritədə göstərdim videonun əvvəlində. Görürsünüz, mənbədən qorxmaq lazım deyil. Qeyri-adi şey yoxdur. Sadəcə bunu bir dəfə oxusanız bəs eləyirsiniz. Biləcəksiniz nədir. Onu da mən oxuyuram yerinizə. Bir dənə qulaq asın. Dəyişirik cümləni. Bundan sonra bir dəfə oxumaq, bir dəfə qulaq assanız bəsdir. Bizans qızıl pulu bir çox Afrika, Avropa, Asiya ölkələrində istifadə olunurdu. Nə demişdik yuxarıda? Demişdik. Ticarətin inkişafı ölkədə sənətkarlığın inkişafına şərait yaradırdı. Erkən orta əsrlərdə Bizans sözünün zərgərlik məmulatları, silah, şüşə, ipək və müxtəlif ağac sümüyü işləmə hamısını demişdik yuxarıda. Demişdik. Deməli, şöhrət qazanmaq. Ticarətin və sənətkarlığın inkişafı şəhərlərin çiçəklənməsinə səbəb olurdu. Yəni, təsəvvürlə, şəhər ticarət mərkəzidir. Sənətkarlıq mərkəzidir. Burada təbii ki, inkişaf olacaq, axın çox olacaq. Bizans ərazisində mindən çox şəhər olduğuna görə onu şəhərlər ölkəsi adlandırırlar. Ən böyük şəhəri Qızıl Körpü adlandırılan Konstantinopol idi məlum məsələ. Konstantinopol deməli 12-ci yüzillikdə yaşamış səyyahın gündəliyindən onun haqqında bunu verəcəyi, bu da görüntüdür burada. Deyirlər, bazarın və dükanların icarəyə verilməsindən quru və dəniz yolu ilə şəhərə gələn tacirlərdən alınan vergilərdən əldə edilən təkcə bu şəhərin gəliri gündəlik 20.000 qızıl pula. Bilirsiniz nə deməkdir həmin dur çatır. Bu ölkənin sakinləri olan Yunanlar qızıl və mirvari ilə çox zəngindirlər. Onlar knyaz övladları kimi qızılla işlənmiş bahalı ipək parçalarından at belində gəzirlər. Yəni, loru dildə desək, şəhərin mərkəzində dükanları var, pula pul demirlər. Ən yaxşı izahı budur. Və, bir dəqiqə getdi slaydımız. Justinian haqqında bir dənə slayd mənbədir. Onu da oxuyuruq və yekunlaşdırırıq. İmperatorun ilahiləşdirilməsi rəsmi mərasimlərdən tutmuş gündəlik həyata kimi bütün məsələlərdə öz əksini tapırdı. Ümumiyyətlə, Bizansda imperator həm özünü kilsə başçısı sayırdı, həm bütün o xristiyanların lideri də bəzən sayırdı. Onların hakimiyyəti və var dövləti, deməli, rəngləri də simvolize edirdi. Qızılı və purpur rəngləri imperator ailəsinə məxsus idi. Hətta imperatorun istifadə etdiyi mürəkkəb belə purpur rəngində idi. Purpur deyəndə yadımıza nə gəlir? Finikiya əla, bilirsiniz. İmperator sarayının işlənməsi zamanı qırmızı rəngdə olan nadir porfir daşından istifadə olunurdu. İmperator uşaqları sarayın porfir otaqlarında dünyaya gəldiyindən onları porfirogenet adlandırırdılar. Yəni, da izahına ehtiyac görmürəm bunun. Yəni, imperatordur da nə deyə bilərik? Belə, Bizans mövzusu bu qədər. Uğurlar hər birinizə.